Hər vaxtınız xeyir, əziz tamaşaçılar. Biz öz günümüzdə, öz saatımızda sizinlə birlikdə bugün də yüz ölçüb bir biçəcəyik. Bugün maraqlı bir mövzumuz var, eyni zamanda maraqlı qonaqlarımız var. Öncəliklə demək istəyirəm ki, 26 iyun Azərbaycan Silahlı Qüvvələr günüdür. Elə bu fürsətdən istifadə edib Azərbaycanın bütün silahlı qüvvələrini, bizim keşiyimizdə mərd-mərdanə dayanan bütün oğullarımızı təbrik etmək istəyirəm bu bayram münasibətilə və onlara hər zaman can sağlığı arzu edirik. Amma biz bugün nədən danışacaq və kimlərlə danışacaq? Bunu qısaca anonslara nəzər saldıqdan sonra biləcəyik. Gəlin bir izləyək anonsları yenidən birlikdəyik. ...26 iyun Silahlı Qüvvələr günü. Vətənpərvərlik necə olmalıdır? Milli kimliyi daşımaqdır, qorumaqdır, yaşatmaqdır. Bir insan öz milli kimliyini hiss etmirsə, dərk etmirsə, o insan sadəcə canlı məxluqdur. Vətənə sevgini kim aşılamalıdır? Valideynlər ya müəllimlər? Uşaqları vətənpərvər ruhunda bəsləmək lazımdır. Bətninizə düşən günündən evlatlarınızı doğru düzgün tərbiyə etməyə çalışın. Bir az da... Bəli, əziz tamaşaçılar, anonsları izlədik. Silahlı Qüvvələr günündə nədən danışa bilərik? Əlbəttə ki, vətənpərvərlikdən danışacağıq. Ümumiyyətlə, uşaqlarımıza vətənpərvərliyi kimlər aşılamalıdır? Bu yük valideynlərin çiyinləri üzərində olmalıdır, yoxsa müəllimlərin? Necə edək ki, uşaqlarımız hər zaman vətənpərvər böyüsün? Bax, bu barədə geniş müzakirələrimiz olacaq. Qonaqlarımız artıq bizimlədir, onları gözləmək istəmirəm. Başlayacağım xanımlardan. Respublikanın xalq artisti Zümrüd Məmmədova, xoş gördük sizi. Digər gözəl bir xanım qonağımız, Respublikanın əməkdar artisti Nuriyə xanım Hüseynova. Siz də xoş gördük, xoş gəlmişsiniz. Bugün maşallah çox gözəlsiniz hər ikiniz. Daha bir qonağımız, Respublikanın əməkdar artisti Zaur Əmraslanov. Sizi də xoş gördük. Siz də çox gözəlsiniz, xoş gördük. Təşəkkür edirəm. Və daha bir qonağımız, Azərbaycan Yazıçılar Birliyinin Hərbi Vətənpərvərlik Komissiyasının sədri, həkim, şair Şahin Musaoğlu. Siz də xoş gördük. Xoş gəlmişsiniz. Xoş gördük. Və eyni zamanda hər birinizin bayramınızı təbrik edirəm. Silahlı Qüvvələr günü hər birimizin qürur yeridir. Ona görə bayramınız mübarək olsun. Daha bir qonağımız da var. Bugün studiyamızda Ruslan Abbasov bizimlə birgədir. Ruslan rəssamdır, çox gözəl əl işləri var. Və ağ-qara deyərdim ki, o qədər gözəl əl işləri var ki, insan şəkilə baxanda özünü görmüş olur. Ruslan, bugün istəyirsiniz qonaqlarımızdan kimisə şəklini işləyə bilərsiniz. Olar mı belə? Onda kimi nəzərdə tutursunuz? Hansı rahat gəlir bir saat ərzində işləyə biləcəyiniz? Daha yaxın olduğu üçün Zaur Əmraslanov. Yaxşı. Olsun Zaur Əmraslanovun şəklini. Siz başlayın işləməyə, amma bu bir saat ərzində yəqin ki, hazır olacaq. Verilişimizin sonunda bu da bizdən bu Silahlı Qüvvələr günündə Zaur üçün hədiyə olacaq. Zaur, sən bəxtin gətirdi. Təşəkkür edirəm, çox sağ olun. Hə, Silahlı Qüvvələr günündən danışmışkən, baxın, vətənpərvərlik mövzusuna keçid almazdan öncə bir nüansa da toxunmaq istəyirəm. Zümrüd xanımın qızı, məncə sizin qızınızın, səhv etmirəmsə, vətənpərvərliklə bağlı bir çox layihələri var. Bu, həm sizin vətənpərvərlik hissinə daha çox digər valideynlərdən, daha çox yaxın olduğunuzdan irəli gəlir. Hər bir çörə yiyir ondan. Bəli, hə. Baxın, mən bilmək istəyirəm. Siz necə tərbiyə etdiniz bu vətənpərvərlik fonunda ki, valideynlər baxıb sizdən götürə bilsinlər? Mən deyərdim, həmişə deyirlər ki, hər bir uşağa gendən gəlir. İstedadda, vətənpərvərlikdə. Mən deyərdim ki, gənclərə yox, eyni zamanda körpəlikdən uşaqları vətənpərvər ruhunda bəsləmək lazımdır. Gənclər onsuz da görürlər, ağlı olan gənc bilir ki, vətənpərvər olmalıdır. Ancaq bu uşaqlıqdan ki, uşaq anlamır. O görür ki, evdə valideynlər də vətənpərvərlik hissi çoxdur. O, birinci sinifə ki, hazırlayırsan, uşağı deyirsən ki, himni öyrədirsən ona, Azərbaycan şeiri öyrədirsən, o vaxtdan ki, təməli qoyulur uşağın, bu gerek ardıcıllığı uzun sürsün, davamlı olsun ki, uşaqda vətənpərvərlik hissi həmişə olsun. Bu da ki, valideynlərdən irəli gəlir. Mənim də qızım gözünü açıb, gördü ki, anası hərbiçidir. Onu deyim sizə ki, 4-cü sinifdə Bülbül adına orta musiqi məktəbində oxuyurdu, bəstəkarlıqda. Müəlliməsi ona demişdi, Nərgiz Şəfiyeva, get çiçəkdən, kəpənəkdən, bülbüldən, quşdan, dənizdən, layladan, anadan bir dənə
bəstələ gətir, baxım görək sənin qabiliyyətin nədir. Bu da gəlib, heç mənim xəbərim yox. Məndə o bizim zabit şairə xanımımız var, Zəminə Xınalı. Onun bir balaca kitabı var idi, üstündə Müqəddəs Vətən. Götürüb onu hələ birinci şeirini, Müqəddəs Vətəni bəstələyib, aparıb. Müəllimə deyib, nə gətirmişsən? Deyib ki, bunu gətirmişəm. Baxıb, müəllim deyib, mən demişəm, sənə balaca piyes yazsan, əməlli başlı marş yazmışsan. Marş yazmışsan, o deyir ki, ilahə indi də ki, getdim mən deyir, müəlliməyə nəsə soruşmaq istəyirdim, gördü müəlliməmin üzü müəllimlərə arxası da çıxışa da, qapıya tərəf, deyir ki, gör, uşaqda vətənpərvərlik hissinə, mən buna demişəm, quşdan yaz, kəpənəkdən yaz, nədən yaz, bu gedib marş gətirib əməlli başlı, gör, evdə, ailədə vətənpərvərlik hissi nə qədər ki, bu 4-cü sinif uşağı mənə Müqəddəs Vətən gətirib. Şahin müəllim, siz necə hesab edirsiniz? Ümumiyyətlə, vətənpərvər olmaq üçün nə etmək lazımdır? Əvvəla, mən deyim ki, var hərbi vətənpərvərlik, bir də var vətənpərvərlik. Bəli. Hərbi vətənpərvərlik, vətənpərvərlik mövzusunun bir şaxəsidir, bir qoludur. Bu, hərbiyə qoludur. Vətənpərvərlik isə ideologiya deyil mənim fikrimcə. O, ideologiyadan da daha üstdə dayanan, daha üst düzəydə dayanan bir dəyərlər sistemidir. Yəni, vətənpərvərlik hər hansı bir dövlətin, belə deyək ki, həyatında olan həyati məsələdir. Yəni, o dövlətin ən əhəmiyyətli öncül məsələlərindən biridir. Çünki vətənpərvərlik fərdin, millətin, xalqın, toplumun və bu toplumu təşkil edən, formalaşdıran dövlətin haradasa o dəyərlər sistemidir. Vətənpərvərlik bir yoldur. Vətənpərvərlik bir fəlsəfi kateqoriyadır. Çünki burada fərdin milli öz soyuna, kökünə bağlılıq, həm də eyni zamanda o öz tarixinə bağlılıq, adət-ənənələrinə bağlılıq özünü göstərir, bürüzə verir. Və mən elə hesab edirəm ki, vətənpərvərlik təkcə vətən haqqında məsələn bir şiir yazmaq, vətən haqqında bir bədii əsər, yaxud da bir musiqi yazmaq deyil. Vətənpərvərlik bu vətən sevgisini aşılamaqdır, özündə o milli birliyi, milli o varlığı, milli kimliyi daşımaqdır, qorumaqdır və ötürməkdir, yaşatmaqdır. Bu mənada əlbəttə vətənpərvərlik ilə bağlı olaraq həm ailə tərbiyəsi önəmlidir, amma mənə elə gəlir ki, ailədən daha çox bu bizim ümumtəhsil müəssisələrinin, məktəblərinin üzərinə düşən bir vəzifədir. Çünki, belə deyək ki, Zümrüd xanım çox gözəl dedi, ailədə ola bilər ki, məsələn, tam bir hərbiçi olsun və yaxud da ki, ailə özü patriot olsun, o hissləri aşılaya bilsin. Amma bəzi ailələr var ki, bu hisslərdən bir az kənardadır. Amma o demək deyil ki, onlar hərbi vətənpərvər, üzr istəyirəm, vətənpərvər ruhda evlatlarını tərbiyə eləmirlər. Mənə elə gəlir ki, biz valideyn olaraq dünyaya gətirdiyimiz, yetişdirdiyimiz evlatları belə deyək ki, həm fiziki cəhətdən sağlam böyütməyə çalışmalıyıq, həm də psixoloji cəhətdən sağlam böyütməyə çalışmalıyıq. Onlara daha doğrusu, belə deyək ki, sağlamlıq, sağlam böyüməsi üçün o mühiti yaratmalıyıq və həm də eyni zamanda onlara ədəbdir, ərkandır, əxlaqdır, elmdir, bilikdir, savad verməliyik. Yəni, biz əgərləri evdə, ailəmizdə öz evlatlarımızı əxlaqa, mədəniyyətə, böyüyə, belə deyək, valideynlərə, hörmətə, sayğıya çağırsaq, onlara yalan danışmamağı, dürüst, düz olmağı öyrətsək, elə əslində bu, belə deyək ki, vətənpərvərliyə xidmət eləmiş oluruq. Yəni, biz gələcək evlatlarımızı, belə deyək ki, vətənpərvər kimi böyüdəcək. Təkcə, bir dam altında deyil. Yəni, belə fikirləşməli ki, böyük göy qubbəsinin altında bu evlatları öz ölkəsinə, öz xalqına, öz millətinə xeyir verən, ona layiq olan bir evlat kimi yetişdirməliyik. İbtidai siniflərdə deyək ki,
vətənə, bayrağa, torpağa sevgidir. Aşılamalıdır. Zümrüd xanım ayaqları dedi, çox gözəl dedi. Atributlardır, yəni, məsələn, tutalım ki, bizim himnimizdir, gerbimizdir, sərhədimizdir. Yəni, o uşaqlara bunlar aşılanmalıdır. Çox gözəl bir məqama toxundunuz əslində, amma Nuriyə xanım, mən sizin də fikirlərinizi bilmək istəyirəm bu istiqamətdə. Bəzi hallarda biz görürük ki, ailədən daha çox şey asılı olur. Çünki ailədə uşaqlar əgər bu istiqamətə yönləndirilməsələr, əgər bir valideyn evdə vətəni haqqında, öz torpağı haqqında xoşa gəlməz ifadələr işlədirsə, bu da uşağın o ağ beyninə həkk olunmuş olur. Psixologiyasına. Əlbəttə ki, çox gözəl fikirlər söylənildi burada. Mən sadəcə onu deyəcəm ki, əgər bizim bütün ailələrdə dediyiniz kimi güldən də yazmaq olar, çiçəkdən də yazmaq olar. O da vətənə olan sevginin bir nümunəsidir. Sevgidən yaza bilərsən. Ataya, anaya olan sevgi varsa, demək vətənə də sevgim var. Bunlar hamısı çox böyük şərt. İkinci bir tərəfə, uşağa vətənpərvərlik mövzusunu aşılamaq deyil. Uşaq dünyaya gəlir, gözünü açır, elə bir mühitdə böyüyür ki, o uşaq vətənpərvər ola da bilər, olmaya da bilər. Məndən ötsün, kimə dəyir, dəyilsin prinsipi ilə yaşaya bilər, böyüyə bilər. Yəni, əlbəttə ki, ailənin çox böyük önəmi var. Uşaq gözünü açır, görür ki, ata da, ana da, bibi də, xala da, əmi də, dayı da bütün günü vətən eşqi ilə, belə deyək, alışıb yanır. Vətənə olan bir sevgi var, bu evdə dəyərlərə hörmət var, bu evdə keçmişə hörmət var, bu evdə bütün o dəyərləri incələyərək hər bir şeyə detalları ilə hörmət varsa, uşaq gözünü açıb elə görüb, elə böyüyəcək. Və üstəlik, bu sonra baxçaya gedəcək, baxçada olan münasibət, baxçada uşaqlara hansı şəkildə vətənpərvərliyi aşılayırlar, göstərirlər. Bayaq söylədiniz, bayrağımızın rəngi, onun mənası, himnimiz, gerbimiz və yaxud da və s. Sonra orada aldığı bilgi ilə məktəbə gedəcək. Məktəb onu tam yetişdirəcək, hazırlayıb cəmiyyət atacaq. Cəmiyyətdə isə artıq uşaq həm evdə, həm baxçada, həm məktəbdə öyrəndikləri, bildikləri və zamanla özünün o kamil bir vəziyyətinə gəlib çıxacaq. Kamil bir gənc kimi yetişdiyi zaman baxıb görəcək ki, bəli, vətənsiz sən bir heçsən, dəyərsiz sən heç bir heçsən, vətən olmadan sən heç kimsən. Əgər bunu özü o kamil şəkildə dərk eləyə biləcəksə, əlbəttə ki, o vətənini də sevəcək, atanasını da sevəcək, dəyərlərinə də hörmət edəcək və milli kimliyinə məxsus olan özünü tapacaq. Əgər bir insan öz milli kimliyini hiss etmirsə, dərk etmirsə, o insan sadəcə canlı məxluqdur. O insanı mən insan, normal cəmiyyətə lazım ola biləcək bir insan kimi adlandıra belə bilmərəm. Təbii ki, vətən sevgisi olmayan insan insan deyil. Hər gün biz hiss eləməliyik ki, Azərbaycan adlı bir məmləkətimiz var, Azərbaycan adlı bir vətənimiz var. Biz o vətəndə yaşayırıq, ayağımızı sinəsinə qoyub gəzirik, onun suyunu içirik, çörəyindən yeyirik, havasını alırıq. Bu torpaq bizə haram olar, biz ona xərər baxsaq və öz maddi maraqlarımızın üzərində bir çox şeyləri qursaq, yenə haram olar bizə. Yenə haram olur, yox, geci tezi olur. Bu baxımdan da uşaqlarımızın da, özümüzün də, nəvələrimizin də, gələcək nəslimizin hətta bu mövzuya toxunması yox, bu mövzunu içinə, qanına hopdurması gərəkdir. Mən belə düşünürəm ki, məktəb, baxça, ev və ətraf mühit bu işdə təbii ki, birgə işlər görməlidir və üzümü tutub hər kəsə deyirəm ki, bu ölkə bizimdir, bu vətən bizimdir, hər birimiz buranı sevməliyik, göz bəbəyimiz kimi qorumalıyıq, bu bizim müqəddəs borcumuzdur. İsti, Azərbaycan bizim üçün isti bir ana qucağıdır. Ana qucağında necə rahat olursansa, ana qucağında necə əzizlənirsənsə, bu vətən bizə elə sığal çəkib, bizi sevib əzizləyir. Biz onun dəyərini, qiymətini bilməsək, haram olsun bizə. Davam eləyəcəyik, çox gözəl fikirlər səslənir. Hazırda isə reklamların vaxtıdır. Reklamlardan dərhal sonra yenidən birlikdəyik. Bəli, əziz tamaşaçılar, davam eləyirik. Reklamları izlədik. Bugün vətənpərvərlik mövzusunda kifayət qədər gözəl fikirlər səslənir 103.1 Biç verilişində. Məsləhətdir ki, hamınız izləyəsiniz. Zaur, sizin evdə uşağınız balacadır, səhv eləmirəmsə. Neçə yaşı var? 2 yaşı. Allah saxlasın. Bax, bu 3 yaşlı balacamıza qızdır, elə mi? Bu qız uşağına, bu 3 yaşlı balacamızı necə vətənpərvər ruhda böyüdürsünüz?
mən təşəkkür edirəm mövzuya görə. İlk öncə böyüklərimizi salamlayıram bir daha. Çünki çox bəhrələnmişik. İndi gələcəm o məsələyə. Mən o hərbi geyimlərim evdə asılanda, mənim evladım hələ heç danışa bilmirdi. Gəlirdi o rəng, o zə üstündə belə parad paltarları var. Hə, onu belə baxırdı, eləyirdi. Artıq o indi deyir ki, atam polisdir, hərbiçidir, nəsə deyir yəni. Mən bundan çox şey asılıdır. Mənim babam Qaybalı Paşayev 17 yaşında Böyük Vətən müharibəsinə gedib və bu 75 yaşında Qarabağ döyüşlərində, Ağdərədə döyüşüb. Mən gözümü açandan onu görmüşəm. Onu görmüşəm. Bizim radiomuzda Zümrüd xanımın səsi gəlib. Mərhum Eldar Axundovun səsi gəlib həmişə. Bayrağın altında durub, fərəqət, əlimdə avtomat and içirəm. Allah rəhmət eləsin. Hər il Silahlı Qüvvələr günündə bizimlə birlikdə olurdu. Allah, mən nə demək, mənim valideynlərim çevirə bilərdi o kanalı, o radionu. Onlarda da yəni ki, bir sevgi, bir istək var idi ki, bu, mən babamdan çox yəni xeyir görmüşəm. O, onun geyimi, onun gözəlliyi, o poliboy formada gəzirdi həmişə, səhra formasında gəzirdi. Tapançası var idi, Qarabağ, o vaxtı çox qarışıqlıq idi. Yəni, öz nəvəsinin toyuna gəlmədi, böyük nəvəsinin toyuna Ağdərədən məktub yazdı ki, pozdravləyo, xoşbəxt ol. Gəlmədi qız nəvəsinin, birinci qız nəvəsinin toyuna. Yəni, mən onu çox sevirdim, o insanı. Vətəni qoyub gəlmədi. Göy göz, belə hündür boy, qıvrımsaç, babası da türk olub, ana babamın. Nə demək istəyirəm ki, o dünyasını dəyişdi, amma o elə yaşadı ki, heç elə bir ki, dünyası ölmür. İnsan gərək ölümdən qorxmasın, insan gərək vətənin uğrunda ölməkdən qorxmasın. Mən yenə deyirəm, böyüklərdən bəhrələnmişik. Nə gözəl ki, bizim belə insanlarımız var, belə gözəl şəxsiyyətlərimiz var. Və mən də indi bunu davam etdirməsəm, bizdən sonra gələn insanlar, Zaur Əmraslanov nə olsun, kommersiyada oxuyur, belə də oxuyur, belə də oxuyur. Amma vətənpərvərlik də oxumaq lazımdır ki, kimsə bəlkə öz payını götürsün. Çünki biz üzdə olan insanlarıq. Zümrüd xanım o vaxtı oxumasaydı, mən o mahnıları əzbərəməzdim. Muxtar Rəcəbovun nə gözəl əsərləri, mahnıları var idi. Məsələn, Heydər Anatolu var bizim gözəl dostumuz. Böyükdür məndən, amma mən onu dost adlandırıram. Şəmistan müəllim, Şahin müəllim, çox sağ olsunlar hamısı. Allah canları sağ eləsin. Və mən istəyirəm ki, mən indi baş leytinantam və mənim qardaşım, böyük qardaşım da leytinantdır. O hərbi həkimdir, mən də musiqiçiyəm. Yəni, mən qorxmadım əskəriyə getməkdən, o da qorxmadı. Nə olsun müğənniyəm? Hamı elə bilir ki, müğənnilər biraz belə incə xasiyyət olurlar, yumuşaq olurlar, qorxaq olurlar. Mən əskərlikdə də oldum, indi də zabitəm, böyük şərəf duyuram, fəxr duyuram. Mən istəyirəm ki, insan pul da qazanar, insan toya da gedər, klip də çəkdirər, nə bilim. Əyləncəsi də olar insanın, amma bir çərçivədə. Amma mən bir şey deyim ki, Zaur, bu hansısa dönəmdə yaşamaqdan daha çox ailənin özündən asılıdır. Yəni, hansı dövrdə yaşayırsan yaşa, əgər ailə o tərbiyəni verirsə insana, o hər dönəmdə yaxşı olacaq. Yəni, aylanırıq, dolanırıq, gəlir ailənin üzərinə gəlir. Ailədən, təməldən, dinlə. Anamla baxçaya gedəndə orada dənizçilər keçirdi. Mən elə bildim, onlar oyuncaqdılar. Deyirdim, mənə aldım, amma bunları, dənizçiləri al mənə. Hərbiçilər keçir, deyirdim, bunları al mənə. Mənə oyuncaq maqazin. Amma əslində vurgu vurulurdu hərbi şeyə. Yəni, bu genetikadan, babamdan gəlir bu məncə. Bir məsəl, bir misal çəkəcəm. Mənim demək, keçən il, aprel döyüşləri başlayan zaman çox həyəcanlıydıq, çox streslər keçirdik. Yəni, bir ölkəmizdə olan bu hadisə, Yəni, hər birimizi necə sarsıtdısa, mənim ailəmi bəlkə də iki qat, çünki mənim oğlum da hərbiçidir. Mənim demək, 3 yaş yarım nəvəm var. Məsələn, biz o döyüşləri izləyirdik, hər gün xəbərləri izləyirdik, televiziya önündə görək cəbhədən nə xəbər var, sosial mediada olan saytları izləyirdik. Bu uşaq da görürdü ki, biz rahatsızıq, hətta ağlayırdıq, televizora baxa-baxa gözümüzün yaşını silirdi. Uşaq gəlirdi, ay nənə, niyə ağlayırsan, nə olub sənə, orada nə olub, mən də başa salırdım onu ki, budur, budur, budur. Yəni, bu uşaq keçən ildən, sadəcə misal çəkəcəm, keçən ildən bu tərəfə bu uşaq deyir ki, mən erməniləri öldürəcəm. Baxın, Nuriyə xanım, bir sual verim sizə. Siz dediniz ki, uşağı başa salın. Sizə sual verir, doğrudur. Sual verəcək, görür, nənənin gözündən yaş gəlir. O sual verəndə, siz ona cavab verərkən aldatmadınız da, düzünü dediniz. Niyədir göz yaşlarınız? Bu bizim düşmənimizdir. Bunlar bizim əsgərlərimizi vururlar, bizim torpaqlarımızı işğal eləyiblər. Bu uşaq bilməlidir ki, bunun düşməni kimdir. Və o gündən bugünə, hansı dükana, hansı mağazinə gedir isə,
O mənə bir dənə papaq aldırıbdı. Belə Azərbaycan bayrağı olan bir papaq başındadır. Və üstəlik də hara gedirik mənə deyir ki, nənə mənə avtomat al. Hara gedirəm deyir, nənə mənə avtomat al. Hətta bizim Türkiyədən dostlarımız gəlmişdi keçən il. Ona telefonda deyirlər ki, qorxmaz, biz sənə nə alaq gətirək? Deyir ki, mənə avtomat alın, mən erməniləri qıracağam. Və indi onlar Bakıya gələndə, hər dəfə gələndə buna avtomat iqruşqa olaraq alırlar, gətirirlər ki, almışıq, ged erməniləri. Nə demək istəyirəm? Uşaq gözün açıb evdə görür ki, məsələn, valideynlərin sevgisi hansı bir şəkildədir? Yəni, yenə də üzr istəyirəm ifadəmə görə. Əgər bugün ön cəbhədə bizim qardaşlarımız, oğullarımız, atalarımız, həyat yoldaşlarımız vuruşursa, bizim üçün biz burada rahat yaşayaq deyə, yəni, onların ailəsinə, onların uşağına hər hansı bir saygısızlıq belə insanlar tərəfindən. O da vətənə bir xəyanətdir. Bütün hərbiçilərimizin bayramı mübarək olsun. Əziz qardaşlarımız, əziz oğullarımız, hamınızın qarşınızda baş əyirik. Allah sizləri qorusun ki, sizlər varsınız deyə biz də belə ayıq, sayıq, belə ayın şayın gəzirik bu torpağın üzərində. Yəni, bu xırda belə deyək ki, kənardan kimlər üçün çox kiçik görünə biləcək şeylərin çox belə ağır məqamları var. Yəni, bunlara insanlar çox diqqət etməlidir. Mən belə düşürəm ki, bunun özü də bir vətənpərvərlikdir. Yəni, sadəcə mən çıxdım bir vətənpərvərlik mövzusunda, bir mahnı söylədim, bir əsər yazdım və yaxud da elə insanlar var ki, çıxdım bir reklam xətrinə özümü göstərdim. Vətən mövzusu reklam xətrinə deyil, mən əzizlərim. Vətən mövzusunda kimsə özünü reklam edib göstərirsə, valla o da onun gözünün içində bilinir. Olmaz, vətən sevgisi təmənnasıdır. Bir Allaha, bir vətənə olan, bir də evladıva olan sevginin təmənnası yoxdur. Nuriyə xanım, bunu mənim kimdən dedi, laf. Mən də, Zaur da, indiyə kimi biz əskəriyik, günümüzün əskəriyik. Bu hadisələr başlayan gündən mən əskərəm, indi də mən fəxr edirəm. Hərbi olmağımla, mən əskər olmağımla fəxr edirəm, mən vətənə xidmət edirəm. Edəcəyəm də, nə qədər ki, canımda can var. Bu da, deyirsiniz ki, ailədən, uşaqdan başlamalıdır. Mənim də uşaqlığımdan başlayıb ki, atam 2-ci dünya müharibəsi iştirakçısı olub. O ki, çoxlu medallar gətirmişdi. Mən də körpə idim, deyirdim ki, onları mən yaxama tax da istəyirdim, oynamaq istəyirdim, deyirdi, olmaz. Bunlar çox müqəddəsdir. Bu medallar mənim qanımın, canımın bahasına almışam bunları. Bunları elə əziz yerdə qoyub saxlayırdı ki, indi də biz onları saxlayırıq. Necə deyirlər ki, bu bizim atamız vuruşub 41-45-də. Onları saxlayırıq. Odur ki, mən də uşaqlıqdan görmüşəm, mənim elə bir canıma, qanıma hopub. Şahin Məli, nəvələriniz var mı? Xeyr. Yoxdur. Hələ yoxdur. Baba olmamışam. İnşallah, baba olmamışam. İnşallah olar. Baxın, mən tez-tez rastlaşdığım bir hadisə var. İstəyirəm sizin də fikirlərinizi bilək. Çünki valideynlər buna çox yol verirlər. Bu nədən ibarətdir? Əgər evdə balaca qız və balaca oğlan varsa, qız uşağının dırnaq boyasını bir də görürsünüz ki, oğlan uşağının dırnağına da boyuyorlar. Mən tez-tez buna rast gəlirəm və əlbəttə ki, mən qəti şəkildə, kəskin şəkildə buna qarşıyam. Belə şey olmaz. Oğlan uşağının dırnaq qoyur. Yox. O boyur da uşaqlar. Dırnaq boyasını oğlan uşağının da dırnağına çəkirlər. Bir də görürsünüz, oğlan uşağıdır, dırnaqları qıpqırmızı boyadır. Sonra da biz o uşaqdan vətənpərvərlik gözləyirik böyüyəndə. Necə olacaq o? Uşağa oyuncağı, Nuriyə xanım demişkən, avtomat, tapanca almaq lazımdır, belə şeylər almaq lazımdır. O ruhda böyüsün, kişi böyüsün, kişi olsun. Valideynlər oyuncaq seçimində elə başlayırlar, necə deyim, səhvə yol verirlər ki... Əvvəl uşaqlardan soruşurdun ki, nə olacaqsən? Deyirdilər ki, mən əskər olacaqam, polis olacaqam, kosmonavt olacaqam, prokuror olacaqam. İndi müğənnə olmaq istəyirəm. İndi soruşursa deyilə, müğənnə olacaqam. Hamı elə deyir. Mən yenə də deməzdim ki, hamı... Yəni, dünyamız varsa... Çoxluq, çoxluq. Dünyamız varsa, biz yaşayırıqsa, bizə polis də lazımdır, müğənnə də lazımdır, bəstəkar da lazımdır, hərbiçi də lazımdır. Təsərrüfat işlərinə məşğul olan adi insandan tutdu, getdi, çıxdı, böyük bir. Yəni, bu olmasa biz bütün bir şəkildə, əgər vətənin bütün sahələrində inşaf varsa, inşaf gedirsə, onda biz bütövük, böyük, onda biz böyüyə bilirik. Bu bir, amma vətən sevgisi yalnız, mən yenə dedirəm, hərbiçi bunun bir məsləyidir, işidir. Hərbiçidir, hərbi sirləri bilir, amma içində də bir vətən sevgisi var.
O daha gözəldir. Yəni. Bir də var ki, məsələn, bəstəkardır, bir gözəl, məsələn, Şahin müəllimin nə gözəl mahnıları var. Biz gözümüzü açandan, məsələn, biz o mahnıları eşitmişik, Şəmistan Əlzamanlının ifasında dinləmişik. Hər zaman düşünürdüm ki, görəsən bu mahnıların müəllifi kimdir? Amma indi oturmuşuq burada, bu dəyərli insanın bu sevgisi budur. Bu cür vətəninə xidmət eləyir. Bəli, silahı mahnılarıdır. Bəli, biri gedir bayrağını qaldırır dünyanın o ucunda. İdmançıdır. Bu da vətən olan bir sevgidir. Bizim yolumuz sadə. Elm, ağıllı, savadlı vətənə sevgi, dövlətimizə ləyaqətlə, sədaqətlə xidmət. Onda biz baxıb görəcəyik ki, biz hər şeyi əldə edə bilirik. Yəni, o olmadan heç nə olmayacaq. Verilişimizin sponsoru ST Qrup Təmir Tikinti Bakı şəhərində və ölkənin digər regionlarında zövqünüzə uyğun müasir memarlıq üslubunda keyfiyyətli tikinti, təmir və dizayn işlərini sizlərə təklif edir. Tikinti sayəsində geniş təcrübəsi olan peşəkar memarlar xəyallarınızda yaratdığınız mənzillərin, bağ evlərinin, eyni zamanda ofislərinizin layihələndirilməsində sizə yaxından kömək edəcək. Keyfiyyətli materiallar və zəmanətli işləri ilə xidmətinizdə olan ST Qrup Təmir Tikinti layihəni başlamazdan əvvəl tikilini kompüterdə modelləşdirib müştəriyə başa çatdıqdan sonra 3D variantında necə görsənəcəyini birbaşa təqdim edir. Bundan başqa sizə tək keyfiyyət deyil, həm də sərfəli şərtlər təqdim olunur. Belə ki, hər bir müştərinin fərdi şəkildə müştəri ilə müqavilə bağlanılaraq sizin büdcənizə uyğun endirimlər də edilir. Görülən işin nəticəsi keyfiyyətli, rahat və qüsursuz olması üçün ən kiçik detallara belə diqqət yetirilir. Ona görə də ST Qrup Təmir Tikinti yenilik və rahatlıq axtaranların seçimidir. Əgər siz də hələ evlərinizdə təmir işləri görməmisinizsə, rahatlıqla ST Qrup Təmir Tikintiyə müraciət edə bilərsiniz. Əminəm ki, siz də ST Qrup Təmir Tikintinin işindən xüsusi bir zövq alacaqsınız. Çox sağ olun ki, məndən öncə toxundunuz. Əslində, mən reklamlardan dərhal sonra Şahin müəllimə o yazdığı gözəl əsərlərlə bağlı sualım var. O da ki, gəlin bir reklamları izləyək, dərhal sonra yenidən birlikdəyik. Davam edirik, əziz tamaşaçılar. Bugün vətənpərvərlik mövzusunda bizim qonaqlarımız o qədər gözəl sözlər, ifadələr işlətdilər ki, mənə bir yer qalmadı. Mən Şahin müəllim, sizdən soruşmaq istəyirəm. O gözəl hər kəsin ürəyinə xüsusi bir yer tapan, yol tapan, hamımızın bir vaxtlardan öncə, yəni neçə illər öncədən hamımızın dillər əzbəri olan Leytenant mahnısının müəllifi sizsiniz, eləmi? Sizin sözlərinizə bəstələrim. Cənab Leytenant. Mən sizə informasiya verim. Mənim 30-a yaxın hərbi vətənpərvərlik mövzusunda mahnılarım var. İgid əsgər, Möhkəm dayan. Bəli. Cənab Leytenant, Qalx Azərbaycan, Əhməd Cavadın Bismillah, hərbi həkimlərə həsr elədiyim Ağ Ümid, Öncə Vətəndir, Əskər vətən əmanəti, səfərbərlik idarəsinin 5 illiyinə həsr elədiyim səfərbərlik marşı, bizim veteranlarımızın 9 maya veteran marşı və s. Yəni 30-a yaxın hərbi vətənpərvərlik mövzusunda onların əksəriyyətinin də sözləri mənimdir, bu musiqisi mənimdir. Amma Əhməd Cavadın Bismillah şiirinə bir musiqi bəstələmişəm. Bəxtiyar Vahabzadənin Bay Yurdum şiirinə musiqi bəstələmişəm. Sonra Hidayətin Torpaq şiirinə musiqi bəstələmişəm. Ramiz Rövşənin Yalquzaq şiirinə musiqi bəstələmişəm və s. Amma mən deməkdə, bunları sallamaqda sizin sualınıza cavab olaraq, onu demək istəyirəm ki, bayaqları Nuriyyə xanım çox gözəl danışdı. Sümit xanım da onun o söhbətin davamını gətirdi. Mən bir şey demək istəyirəm ki, biz həmişə əskərlərimiz və zabitlərimiz haqqında danışanda yaxud da fikirləşəndə fikirləşməməliyik ki, onlar vətənin qoruyucularıdırlar, torpağın qoruyucularıdır. Bu çox belə-belə xırda səslənən bir şeydir. Əslində, bizim əskərlərimiz, bizim zabitlərimiz, bizim millət olaraq bizim vicdanımızdır. Onlar bizim bu xalqın, bu millətin həm əxlaqıdır, mədəniyyətidir. Çünki onlar təkcə torpağı qorumurlar. Bu torpağın altındakı sərvətlərini də qoruyurlar, bunun həm mənəvi sərvətlərini qoruyurlar, həm bizim mədəni abidələrimizdən tutmuş mənəvi abidələrimizə qədər, mənəvi dəyərlərimizə qədər onları qoruyurlar.
və əskər zabit həyatı elə çox müqəddəs bir həyatdır. Yəni, o sadə, sıradan olan bir həyat deyil. Təsəvvür eləyin, bir insan orduya gəlir. Bu, böyük bir prosesdir əslində. Yəni, ordu insan bir dağınıq həyatdan, bir parakəndə həyatdan çox nümunəvi, disiplin bir həyata gəlir, qədəm qoyur. Burada mənlik, mənəmliyi yoxdur. Burada ümummilliliyi var. Yəni, əskərin həyat tərzi dəyişir. Və ordu həm də eyni zamanda bir məktəbdir, kişilik məktəbidir. Burada əskərlərə şərəfli yaşamağı öyrədirlər, təlqin edirlər. O şərəfli yaşamaq iradəsi orada təlqin olunur ona. Və həm də ordu, zabit yeganə sahədir, yeganə peşədir ki, burada bu xüsuslarla necə ki şərəflə yaşayırsan və həmin də şərəflə də ölmək öyrədilir, təlqin olunur. Yeganə sənətdir. Başqa heç bir sənət sahəsində belə bir şərt yoxdur. Bunların qarşısına ancaq bu şərt qoyulub ki, sən bu yüksək ideallar uğrunda həm yaşamalısan, bu şərəf, ləyaqətli bir ömür sürməlisən və həm də şərəflə, ləyaqətlə ölməlisən. Ona görə mən elə hesab edirəm ki, oradan da bizim ordumuzun, indi qarşıda gələn bu yaxın günlərdə ordumuzun il dönümü olacaq. Mən onlara can sağlığı arzulayıram və biz, belə deyək ki, fərd olaraq, bir vətəndaş olaraq biz ordumuzla həmişə qürur duymuşuq. İndi də o qürurla, o şərəflə biz onların o əməyini doğru dürüst qiymətləndirməliyik. Nuriyyə xanım çox gözəl dedi, bu günləri vətən uğrunda döyüşən, İstər şəhid olan, istər qazi olan, onlar bizim ən yüksək, ən üstə dayanan vətəndaşlarımızdır. Onları biz heç vaxt unutmamalıyıq və onu təlqin eləməliyik və biz evlatlarımıza da onları öyrətməliyik. Məktəblə də bu şagirdlərə, gənclərə onlar aşılanmalıdır. Yəni, bu qədər. Amma demədiniz, leytanant necə oldu yarandı, cənab leytanant? Leytanant məsələsi. Mən ümumiyyətlə, buyurun. Cənab leytanant mahnısını Şəmistan müəllim çox öncə illər oxumuşdu bir nəfər xanımla. İllər keçdi, sonra dedi ki, mən o xanımla oxumuşam, amma çox üzr istəyirəm, sözü kəstim. Amma o xanım heç yoxdur, ortalıqda da tapa bilmirəm bir konsertdə, bir tədbirdə lazım olanda. Siz duyət oxudunuz. Bəlkə biz oxuyaq onu, dedim, hə, nə olar oxuyaq. Və təşəkkür edirəm öncə sizə ki, yazmışsınız, sonra da Şəmistan müəllimə ki, bu efir vasitəsilə ki, o mahnını mən oxudum. Oradan çox uğurlu alındı və mənim çox sevdiyim mahnılardan biridir və insanlar, gənclər çox sevir. İnanın ki, harada görürlər, o sözü mənə söylüyürlər. Deyirəm, buna görə mənə təşəkkür edirəm müəllifə, bir də o təklifi mənə edən insana təşəkkür edir. Sağ olun da oradan, çox gözəl bir mahnıdır. Sağ olun, çox sağ olun. Bütün mahnılarımız gözəldir. Təşəkkür edirəm. Əslində, Nuriyyə xanımın ifasında da çox gözəl anılıb. Bəli, biz o mahnını mən 92-ci ildə yazmışam. Mənim sadəcə 7-ci mahnım idi. 1-ci mahnım İgid Əsgər olub. Yəni, mən İgid Əsgər Möhkəm Dayanla gəlmişəm musiqiyə, belə deyək. Mən belə deyim ki, konkret olaraq bir adama yazılmayıb o. Mən ümumiyyətlə əsgər və zabitlərimizin nəzərdə tutmuşam, daha doğrusu zabitlərimizin nəzərdə tutmuşam və yazılıb. İndi o haqda çox söz-söhbətlər gəzir, versiyalar var ki, məsələn, mənim özümə də çox müraciətlər olunub ki, məsələn, bir şəhid ailəsinin bir üzvü deyir ki, bizim uşağa yazmışsan, yaxud da ki, bir qəhrəman ailəsindən deyirlər. Ən düzünü müəllifin özü bilir. Yəni, əslində mən çox vaxt heç sındırmamışam da, qırmamışam da onları, yəni məsələn, onların qəlbini. Amma vaxtı gələndə sözsüz açacaq, açıqlayacaq ki, yəni deyəcəm, amma efir vasitəsində deyirəm ki, o bizim ümumən Azərbaycan ordusunun sabitlərinə yazılmış bir mahnıdır. Ham üçün, hamıya yazılan. Orada da belə deyək ki, polisin leytinantından da söhbət gedə bilər, ordunun leytinantından da söhbət gedə bilər. Söhbət, yəni, zabit şərəfindən, zabit ləyaqətindən, zabitdən gedir. Zavr, leytinant edilər rütbəniz. Baş leytinant. Baş leytinant. Birbaşa sizə də aiddir. Bütün zavrlar leytinantdan başlayır. Çox təşəkkür edirəm. Amma doğrudan da mən indi biraz bizdə musiqi sahəsi olduğu üçün mən əslində əsl o əziyyət çəkmiş, qan tökmüş vətən uğrunda zabitlərin qarşısında baş əyirəm. Mən sadəcə olaraq bir musiqiçiyəm, amma dəxli yoxdur. Bizə də
Bizdə idman dərsləri keçirik, bizdə də o silah məsələləri var. Musiqi çox böyük iş görür. Musiqi böyükdür, böyük iş görür. Vətənpərvərlik mövzusu böyük iş görür. Əsl zabitlər ki, hansı ki, doğrudan da gecəsini gündüzünə atıb bizim vətənimizi qoruyur. Onlar əsl zabitlər onlardır. Mən yenə də təvəzzəkarlıq edəcəm ki, mən o deyiləm, o qədər deyiləm. Bir söz deyim də. Buyurun. Biz gedirik o en hərbi hissələrə, konsertlərə çox getmişik də. Məsələn, oxuyursan bir ana haqqında. Hamısı hərbi mahnılar oxumuruq ki də. Görürsünüz ki, hamısı gözlərində niskil, anaları su darıxdılar. Sevgi, məhəbbət mahnısı oxuyursan, görürsən, sevgililəri düşdü. Hər ənin öz sevgilisi var da, sevgililəri düşdü ya da yenə də qəmləndilər. Oyun havası çalınır, düşürlər ortalığa, oynayırlar. Ancaq hərbi mahnı oxuyanda, hamının sifətinə baxırsan, görürsən, hamı cəngavərdir. Hamı belə pələng kimi, deyirlər, bir dənə Ali Baş Komandanın bir sözünə biz hazırıq ki, deyilsin, bizə irəli, gedərik. Bir əmrə tabiq. Görürsən ki, bu hərbi mahnıların gücünə, qüvvəsinə ki, sifət deyişir, mimikalar deyişir, hərəkətlər deyişir, hamısı cəngavərləşir. Mahnının gücü çox böyükdür. Məsələn, pərvər mahnının. Talini, indi belə baxanda döyüş taktikası, belə deyək ki, o maddi texniki baza silahlar həll edir. Amma döyüşün konkret talini mənəvi psixoloji amillər həll edir. Bunların da önündə musiqi gəlir. Biz tarixə nəzər salsaq, baxıb görərik ki, o Mehtər marşları, ilk hərbi marşlar, dünyada ilk hərbi marşlar qəbul olunub ki, Mehtər marşları olub. Yəni, qədim türklərdən gələr. Bu Mehtər marşlarının misiyası da o olub. Yəni, o vaxtı bayraq qədər müqəddəs əziz tutulub o Mehtərənlər. Motivasiya. Bəli. Döyüş öncəsi onların müxtəlif marşları olub, yəni məsələn, döyüşə hazırlıq, döyüşə səsləniş, qələbəyə, bəli. Və onlar elə əzəmətli və həm də eyni zamanda qorxunç səslərlə düşmənin səhvinə vəlvələ salıblar, ürəklərinə vəlvələ salıblar, onları qorxuzublar, panikə salıblar və həm də eyni zamanda belə deyək ki, qəbul olunub, Mehtərin səsi kəsildisə, deməli, burada məğlubiyyət var. Çünki o həmişə qələbiyə yönləndirib insanları, əsgərləri, orduları qələbiyə yönləndirib. Bu yaxınlarda sosial şəbəkədə mən bir videonun şahidi oldum. Baxdım, özü mənə dedilər ki, aç buna, tez bax günah. Baxdım, ağlamaq tutdu məni. Bir əsgərdir, əməliyyat olunur. Ayaqlarını kəsirlər. Bilmədim, buna narkoz təsir eləməyibmi, tapmayıblarmı, necədir? Bu hiss eləyir, ağrını hiss eləyir. Ağrıda oxuyur, yol verin, əsgər gəlir. Mahnı da mən oxumuşam Abdullah Qurbaninin sözlərinə. Bir bağıra, danışdım, tüklərim ürpəşdi. Bir bağıra, yol verin, yol verin, yol verin, əsgər gəlir. Baxdım, mən axıra kimi baxa bilmədim. Bu özündə deyilmi? Nə bilim, bu yuxuda oxuyurdumu bunu, yoxsa buna narkoz təsir eləmirdimi? Böyürtülü səsinə, yol verin, əsgər gəlir, marşını. Bir oxuyurdu ki, dümbələm düz. Belə ritimdən də çıxmırdı, marşı oxuyurdu, gör mahnının gücünə, gör bu Şahi müəllim mahnılarımızın gücünə bax, oxuduğumuz mahnıların gücünə bax, gör necədir ki, əsgərləri mən ağladım, axırıcı baxa bilmədim, o qədər ağladım ki, saxlamışam onu, baxmış ona, bilmədim ona narkoz vurulmayıb mı, necədir? Yox, o sadəcə bütün gün o beynində qalan, əslində o ayıq deyildi, şuur altı o beynində qalan, Hər gün ki, o mahnıları onlar oxuyurlar, onu oxuyurdu. Yəni, o heç istəyəmirdi ağrını. Amma mən sizə bir söz deyim. Baxmayaraq ki, son dönəmlərdə biraz müstəqillik, demokratik bir ölkə olaraq bir çox insanlar müstəqil, demokratik bir cümhuriyyətin nə olduğunun tam təfərrüatı ilə bilmədən onlara elə gəldi ki, sən müstəqilsən, demokratik bir ölkədə yaşayırsansa, sən nə istəsən eləyə bilərsən və olmalı da xeyr, belə şey deyil. O bir tam fərqli bir anlamdır. Yəni, hər bir insan öz məhsulunu üzə çıxartmağa çalışdı, hər bir insan özünü təqdim eləməyə çalışdı. Əsasən də bu musiqidə oldu. Yəni, musiqidə biraz, sadəcə musiqini biraz deyim ki, bu gözdən mi saldı, bilmirəm nə deyim. Amma onu söyləyəcəm ki, mənim əzizlərim, musiqi çox dərin, məzmunlu
insanı həyata bağlayan, insanı yaşada biləcək bir elmdir. Başa düşəsən gərək. Elmdir. Bu bir elmdir ki, bununla zarafat eləmək olmaz. Biz veriliş başlamadan öncə Şahin müəllimdən söhbət edirdik və mən deyirdim ki, bu səhnə ki var, səhnə ki var, bura ön cəbhədir. Burada həm məğlubiyyət var, həm qalibiyyət var. Hazırlıqsız səhnəyə çıxarsansa, hər zaman məğlub olacaqsan. Məğlub olarsan. Yəni, bu da bir döyüşdür, bu da bir sınaqdır. İnsanlar çox vaxt bunu səhv salırlar. Sadəcə oxuyandır, musiqiçidir falan. Yox, o deyil, əzizlərim. Musiqi zarafat olunası bir sahə deyil. Musiqi çox çətin, qəliz bir elmdir. Bunu biləsiniz, onu incələyən, onun mənasını dərk eləyə bilən, yetər ki, insan olsun ki, onu hiss eləyə bilsin. Hər kəs, hamı dinləsə də, hamı üçün deyil. Pis musiqi yoxdur, pis ifaçı var. Onu təqdim eləyə bilməyən ifaçı var. Yəni, mən bir əsər oxumuşam, bunu da mən nə vaxt oxumuşam? İndi Macaristana gedirsiniz siz, dediniz, gedəcəyik. Macaristandan Turan təşkilatının prezidenti Andraj bəy xahiş eləmişdi. Biz turançılıqla bağlı bir belə insanları, bütün Turanı bir araya yığa biləcək bir marş mı deyim, bir musiqi mi deyim ortalığa çıxaraq. Sözün açıq biz Qəhrə xanımla oturduq, düşündük, daşındıq bir onun sözlərinə Ey Turanım adlı bir sözləri var idi. Onu biz belə çözdük və mən bir neçə yazarlara müraciət etdim ki, insanları bir araya gətirə biləcək, musiqinin müşayiəti ilə ölümə belə dik baxa-baxa, düşmənin üzərinə gedə biləcək bir musiqi istəyirik. Yazdılar, gətirdilər, baxdıq ki, biraz lirikdir, biraz o dramatik yoxdur, belə əzəmət yoxdur. Nəysə, mən oturdum bir gün piyanonun qarşısında, mən bəstəkar deyiləm, mən başqa öz sənətim var. Sadəcə dedim ki, Qəhrə xanım, içimdən keçəni edəcəm, bir qulaq asarsınız. O sözlərə mən özüm musiqi bəstələdim. Ayağa qalx, ey Türkoğlu. Və bu musiqini bəstələdim. Biz onu apardıq Macaristana, Turan qurultayında Macaristanda səsləndi və o gündən bu günə Andraj hər zaman söylüyür ki, Turan təşkilatının prezidenti söylüyür ki, Qarabağda savaş başlayarsa ilk öncə orada məni görün. Bunu bir Atilla'nın törəməsi olan Macar insanı söylüyor, bütün turançılığa, bütün türkçülüyə həyatını həsr edən bir insan. İlk öncə deyir, Qarabağda savaş başlayarsa, öncə məni görəcəksiniz orada. Və bu mahnını orada hər gün demək olar ki, bu mahnıya qulaq asırlar və hər iki ildən bir o qurultay başladığı zaman o mahnı ilə başlayır və insanlar da, yəni özüm haqqında demirəm ki, mən böyük bir əsər yazmışam. Sadəcə mən duyduğumu, hissələdiyimi, düşündüyümü və hansı bir musiqi insanları bir araya gətirə biləcək dərəcədə güclüdür. Çağırgah üstə yazılmış bir mahnıdır və bunu etdim. İlk dəfə olaydı Şahin müəllim. İlk olaraq belə bir mahnı yazdım. İlk işimdir və onunla da hələ ki son qoymuşam. Davamlı olsun. Verilişimizin sponsoru ST Qrup Təmir Tikinti Bakı şəhərində və ölkənin digər regionlarında zövqünüzə uyğun müasir memarlıq üslubunda keyfiyyətli tikinti, təmir və dizayn işlərini sizlərə təklif edir. Tikinti sayəsində geniş təcrübəsi olan peşəkar memarlar xəyallarınızda yaratdığınız mənzillərin, bağ evlərinin, eyni zamanda ofislərinizin layihələndirilməsində sizə yaxından kömək edəcək. Keyfiyyətli materiallar və zəmanətli işləri ilə xidmətinizdə olan ST Qrup Təmir Tikinti layihəni başlamazdan əvvəl tikilini kompüterdə modelləşdirib müştəriyə başa çatdıqdan sonra 3D variantında necə görsənəcəyini birbaşa təqdim edir. Bundan başqa sizə tək keyfiyyət deyil, həm də sərfəli şərtlər təqdim olunur. Belə ki, hər bir müştərinin fərdi şəkildə müştəri ilə müqavilə bağlanılaraq sizin büdcənizə uyğun endirimlər də edilir. Görülən işin nəticəsi keyfiyyətli, rahat və qüsursuz olması üçün ən kiçik detallara belə diqqət yetirilir. Ona görə də ST Qrup Təmir Tikinti yenilik və rahatlıq axtaranların seçimidir. Əgər siz də hələ evlərinizdə təmir işləri görməmişsinizsə, rahatlıqla ST Qrup Təmir Tikintiyə müraciət edə bilərsiniz. Əminəm ki, siz də ST Qrup Təmir Tikintinin işindən xüsusi bir zövq alacaqsınız. Reklamların vaxtıdır. Reklamlardan dərhal sonra ətraflı müzakirə edərik. Əziz tamaşaçılar, reklamları izləyək, yenidən bir aradayıq.
Davam edirik, əziz tamaşaçılar. Verilişimizin reklamlardan öncəki hissəsində Şahin müəllim, siz əlavə etmək istəyirdiniz Nuriyə xanımın dediklərinə? Bəli, buyurun. Mən Nuriyə xanımın o musiqi ilə bağlı fikirlərini əlavə eləmək istəyirəm. Yəni, elə hisslər var ki, elə duyğular var ki, onları, məsələn, adam belə deyək, nə sözlə, nə bir şeirlə, yazı ilə ifa eləməkdə çətinlik çəkir. Bəli. Onda məhz musiqi adamın köməyinə gəlir. Konkret olaraq mənim özümün başıma gəlib, yəni mən dəfələrlə olub ki, hansısa bir şeiri yazmışam və o şeirdə ifadə eləmək istədiyim o duyğumu, fikrimi görmüşəm, çatdıra bilmirəm. Onda mən musiqiyə müraciət eləmişəm və o alınıb. Və doğrudan da musiqi, məlkəm də insanın yaranan günündən onu müşahidə edir bu vaxta qədər və incəsənətin elə bir növü yoxdur ki, musiqi qədər insana psixi-emosional təsir göstərsin. İndi biz insan haqqında danışırıq, amma gəlin, baxın, baxaq, musiqi heyvanlara da təsir edir. Yəni, məsələn, siz hamınız çox gözəl bilirsiniz ki, məsələn, nənələrimizin sağın mahnıları var. Bəli, bəli. İnəkləri sağanda o mahnılardan, müəyyən melodiyalardan istifadə edirlər. Ərəblərdə suvari mahnıları var, maşları var, atlarına, dəvələrinə o mahnılar oxuyurlar, onlar hərəkətə gəlirlər. Məsələn, elm sübut eləyib ki, Simba quşlarına təsir göstərir, gitara hansı heyvana təsir və s. və ilə xər. Güllərə. Və həm də eyni zamanda, bəli, musiqinin bitkilərə də təsiri var. Təsəvvür eləyin, dilsiz, ağızsız heyvanlara, bitkilərə təsir görür. Nə qədər böyük ecazkar gücə, ecazkar qüdrətə malikdir musiqi. Doğrudur. Mən bilmək istəyirəm, görüm Ruslanın burada vəziyyəti necədir. Ruslan, Zaurun şəkli hazırlanır orada. Biz Ruslanın biraz yerini dəyişdik, tamaşaçılara açıqlama vermək istəyirəm. Çünki profildən görmək lazım idi Zauru, amma o da alındıra bilmədik. Çünki mən keçirdim qabağına və nəticədə şəklindən götürdük, başladıq. Hal-hazırda biraz işlər yarım çıxdı, mən tamaşaçılara göstərim. Çünki vaxt baxımından biraz azlıq təşkil elədi, amma göz Zaurun gözüdür. Verilişimizin sonuna qədər nə yekunlaşarsa yekunlaşar, yekunlaşmazsa Zaur verilişdən sonra Ruslan onu sizə təqdim edəcək. Çox sağ ol. Göz qabağındadır Ruslan işləri, maşallah. Doğrudan da işlərin hamısı burada göz qabağındadır. Hətta çirkin insanları da qəşə çəkib, Səhra xanım. Baxın, bu bizim Murad Dadaşovun fotosudur. Çox da gözəl alınıb, mənə gəlir ki, özümüzkiləri göstərirəm burada. Biraz özümüz tərəfli eləyim də, tərəfkeşli eləyim. Bu bizim Zaur Baxşəliyevdir, görürsünüz. Necə gözəl fotosu alınıb. Bu da bizim və sizin sevimlilərinizdir. Elşən və İlkin. Onların fotolarıdır. Çox sağ ol, Ruslan, bax, belə gözəl əl işlərini təqdim edirsən. Zaurun da ən az bu qədər gözəl olacağına, şəklinin bu qədər gözəl olacağına inanıram. Və mənim təşəkkürlərim var. Hər zaman olduğu kimi, bugün də saç düzümün və vizajıma görə Lady Beauty House-dan stilist Müşfiq və vizaj ustası Arzu xanıma təşəkkür edirəm. Əllərinizə sağlıq, siz də gözəl görünmək istəyirsinizsə, ekranda telefon nömrəsini görürsünüz. Buyurun, müraciət edin. Əminəm ki, siz daha gözəl olacaqsınız. Eyni zamanda bizə əl işlərini təqdim etmək istəyən tamaşaçılar, sizin də belə gözəl əl işləriniz, xüsusi bir qabiliyyətiniz varsa, buyurun bizə müraciət edin. Ekranda bizim Instagram səhifəmizi görürsünüz. 103.1.5 yazıb Instagram səhifəmizə müraciətlərinizi edə bilərsiniz. Buyurun, gəlin, siz də öz əl işlərinizi tamaşaçılarımıza təqdim edin. Və mövzuya dönmək istəyirəm. Bugünkü biz vətənpərvərlik mövzusunda kifayət qədər müzakirələr apardıq. Bugün ailədə artıq övlad yetişdirən, necə deyim, övladını məhz vətənpərvər ruhda yetişdirən dəyərli insanlar bizimlə birlikdədir. Ona görə sizin verdiyiniz məsləhətlər hər bir valideyn üçün çox maraqlı olacaq. Mən sizdən soruşmaq istəyirəm. Uşaqlarımızı neçə yaşından vətənpərvərliyə doğru aşılamaq lazımdır? Necə hesab edirsiniz? Şahin müəllim, buyurun. Əslində, belə deyək ki... Ümumiyyətlə, bunun yaşı varmı bu vətənpərvər? Bunun yaşı yoxdur, amma elə beşikdə uşağı vətənpərvər ruhda böyütmək lazımdır, tərbiyə eləmək lazımdır. Bizim analarımızın, nənələrimizin laylaları var. Orada həm vətənin tərənnümü var, həm ananın tərənnümü var. Böyüyə hörmət, saygı, bütün bunlar hamısı var. Mən elə hesab edəm ki, bunun yaşı yoxdur. Yaşı yoxdur. Ana bətnindən, əzrət əli də deyil. Mən düşünürəm ki, ana bətnə düşən gündən ana necə düşünürsə, necə hiss edirsə, necə ki, biz deyirik ki, ana nə yersə o evladına gedir, ana
stres keçirirsə evladına gedir, şən olursa evladına gedir və bütün bunların fonunda ana necə düşünürsə bəli, bəni, o həqiqətən evlada hopur elə ilk gündən. Mən düşünürəm ki, elə bətninizə düşən günündən evladlarınızı doğru düzgün tərbiyə etməyə çalışın. Sonradan hər şey ola bilər, insan varlana bilər, xoşbəxt ola bilər, şöhrət tapıb yüksələ bilər. Amma insanın vətəni yoxdursa, o ən kasıb insandır. Vətən çox önəmli və çox vacibdir vətən sevgisi. Elə ilk gündən tərbiyə edin evlatlarınızı. Bu, əsasən də bizim gənc qızlarımıza və ana olmağa hazırlaşan, yenə də deyirəm, qızlarımıza aiddir. Yəni, mən belə düşünürəm. Buyurun, Zümrüt xanım. Bəli, mən də həmkarlarımın dediyinə qoşuluram. İndi bu elmdə də təsdiq olunub, kompüter əsrində yaşayırıq. Ana bətnindən, bu dinimizdə də var, Həzrət Əli deyib, ana bətnində ana nə etsə, necə insan olsa, uşaq onu götürəcək. Demək, daha çox valideynlər arasında ananın üzərinə bu məsələ düşür. Ananın üzərinə çox iş düşür, istər bətində, istər də uşaq doğulduqdan sonra. Ən çox uşağın yanında ana olur da, ata işdə olur. Elə atalar var, səhər gedir, axşam gəlir. Elə atalar var, hiç gəlmir. Elə, bəli, düz deyir. Çox təsir ki, belə hallar da var. Həmişə uşağın yanında anadır. Ana nə desə, onu da bəhrəsini görəcək. Amma deyəsən, Zahar Güldə biraz fərqlidir, çünki Zahar özü məhz hərbiçi oldu ona görə. Mən gəlirəm, evə gəlirəm. Sən evə gəlirsən. Heç də olsa gəlirəm. Amma vətənpərvərlik mövzusunda, ümumiyyətlə, vətənpərvər olaraq uşağı böyütməkdə daha çox üzərinə məsuliyyət düşürmü Zaharın? Mənim deyirəm, o formalarımı, furaşqalarımı, papaqlarımı görür, bəs edir də evdə. Yəni, hər cürə formam var mənim. Zahar gəlməsə də olur. Səhra paltarım da var. Gəlməsə paltarlarım var. Konsert paltarlarım da var, üstündə aksırbantlarla parıltılı. Belə adi gündəlik kırtqalarım da var. Hamısı o görür və artıq mənim atam polisdir, deyir. Bəli, mən polisəm. Bir də bilmək istəyirdim, Şahin müəllim, sizin komissiya, hərbi vətənpərvərlik məhz bu işə xidmət göstərir. Komissiya nə işlər görür, nə edirsiniz, nə kimi təbliğatlar aparırsınız ümumiyyətlə? Deyim sizə, bəyəm əmumiyyətlə, deməli, Azərbaycan Yatçılar Birliyinin Hərbi Vətənpərvərlik Komissiyası xeyli bir müddətdir, yəni fəaliyyət göstərir. Mən orada təzəyəm, haradasa bir il, bir yarım belə. Bu, əsasən, bu komissiya ədəbi mühitdə hərbi vətənpərvərliyin, ümumiyyətlə vətənpərvərliyin təbliğidir. Onun əhali arasında, ictimaiyyət arasında bu artan bu ruh yüksəliyi, onu təmin eləmək, qoruyub saxlamaqdır. Savaş ədəbiyyatı, müharibə ədəbiyyatı deyilən bir məfhum var. Bunu, bu ədəbiyyatı belə inkişaf elətdirməkdir. Sözsüz ki, bizim bu sahədə ordu ilə, silahlı qüvvələrimizlə, digər güc nazirliklərlə müəyyən müqavilələrimiz var. Məsələn, bu yaxınlarda biz Hörmətli Müdafiə Naziri ilə, Zakir Həsənovla görüş keçirdik. Azərbaycan Yatçılar Birliyinin rəhbərliyi arasında bir görüş oldu. Biz Azərbaycan Yatçılar Birliyi olaraq Müdafiə Nazirliyinin ilə birgə bir memorandum hazırladıq. Həmin memoranduma görə istər ordu sıralarında olan zabitlərimiz, əskərlərimizin da ki, incəsənətə meyilli olan, yazı pozuya meyilli olan onların bizim təbliğat vasitələrində, bizim qəzetimizdə, ədəbiyyat qəzetində, Ulduz jurnalında əsərləri çap olunsun, onların Yazıçılar Birliyinə üzvlə namizədliyi irəli sürülsün. Eləcə də bizim nümayəndələrimizin ordu ilə sıx təması, əlaqələri olsun, hərbi hissələrə getsinlər və belə geniş, böyük tədbirlər proqramı tutulub, hazırlanıb və biz bu işlə məşğul oluruq. Mən bir şeyi də elə biləm, unutduq. Biz burada vətənpərvərliklə bağlı
belə deyək ki, ailədən danışdıq, məktəbdən, ümumi təhsil məktəblərindən söhbət elədik. Amma bir şeyi yaddan çıxartdıq ki, hərbi vətənpərvərliyin təbliğində ən böyük işi görən güclərdən, qüvvələrdən də biri sizlərsiniz. Yəni, kütləvi informasiya vasitələri, televiziya, radio kanallarıdır. Yəni, bunların da əməyi olmalıdır. Bəlkə ki, məktəb konkret olaraq şagirdlə işləyir. Elədirmi? Ailə də konkret öz ailəsi ilə işləyir. Amma kütləvi informasiya vasitələri bütün cəmiyyətin siz yönəldirsiniz. Sizlər və bizim deməli bu informasiya savaşı deyilən bir məfhum var, bir söz var. Bəli. Yəni bu istər müharibə şəraitində olsun dövlət, istər sülh şəraitində olsun. Bu dövlətin var olan, ayaqda duran bir dövlətin bir savaşı daim olur. O dövlət durduqca durur. O da informasiya, söz savaşıdır ki, onların da başında sizlər durursunuz. Ona görə mən elə hesab edirəm ki, yəni, kütləvi informasiya vasitələrinin, radio və televiziyanın bu işdə önəmi çox güclüdür, böyüdür. Çox sağ olun, təşəkkür edirəm dəyərli fikirləriniz üçün. Elə radio, televiziyadan, kütləvi informasiya vasitələrindən söz düşmüşkən, mən təbliğatla bağlı daha çox nələri etməliyik? Bax, sizin də fikirlərinizi bilmək istəyirəm. Çünki bəzi hallarda biz təbliğata çox az yer veririk. Yəni, biz deyərkən təkcə mən kütləvi informasiya vasitələrini nəzərdə tutmuram. Cəmiyyət olaraq, fərd olaraq təbliğatı biz necə aparmalıyıq vətənpərvərlik ruhunda? Buyurun, Nurəxan. Birdən elə olur ki, elə tədbirlər olur ki, baxırsan ki, o tədbirin mənəvi tərəfi daha çoxdur və bu olmalıdır, bunu göstərmək lazımdır, insanlar görməlidir ki, bu həqiqətən belə bir şey olub, var, bunun haqqında bir tədbir keçirilir. Biz onsuz da insan olaraq hər birimiz atdığımız bütün addımlara özümüz nəzarət edə biliriksə, Allah bizə bunun üçün beyin verib, şuur verib, ağıl verib, biz bunu normal, doğru, düzgün şəkildə ata biliriksə, məsələn, ya bu şoudur, ya fərqləməz bir vətənpərvərlik mövzusunda olan bir verilişdirsə, özümüz dərk eləməliyiksə, ola bilər bizə kimsə təsir eləyə bilər ki, nə inirsən sən, nə evə lazımdır, bunun sənin həyatına bir qazancı yox, xeyri yox deyə bilər. Və sənin öz ağlın, öz düşüncən, öz fikrin olmalıdır ki, bunun xeyri daha çoxdur, bunu daha çox göstərmək lazımdır. Və bayaq da mən söhbətimin əvvəlində dedim ki, yalnız 26-sında deyil, Xocalı faciəsində deyil, 20 yanvar faciəsində deyil, aprel döyüşlərində deyil. Məsələn, təqvimimizin hər hansı bir millətimizlə bağlı, deyək ki, o savaşlar hər zaman, hər dövrdə olub. Onunla bağlı deyil, elə hər zaman, hər hansı bir proqramda da bunun qabarıq bir şəkildə üzə vermək lazımdır ki, baxın, ay insanlar, biz nə qədər əylənsək də, insan əylənməlidir də, normaldır. İnsan şoya da getməlidir, dincəlməlidir də. Bunlar normal. Amma bütün bunların fonunda hər zaman bizi düşündürən, hər zaman bizim diqqətimizdə olan, hər zaman yanımızda ola biləcək bir problemimiz də var ki, bugün bizim ölkəmizdə savaş var. Biz bunu dana bilmərik. Savaş var və biz bunu hər an hiss eləməliyik ki, bizim taleyimizə yazılıb ki, bizim sərhəddimiz var və biz düşmənlərlə hər zaman üz-üzə məruz qalırıq, torpaqlarımız işğal olub, tək bugün deyil ki, hər zaman işğal olunub. Yəni, biz bunu heç vaxt yadımızdan çıxardıb, bir paduşka, bir yastıq başımızın altına qoyub, başımızı qoyaq, yataq, birdən nə zamansa bir əlamətdar bir hadisələrdə, bir günlərdə birdən yadımıza düşsün ki, vətən var, birdən yadımıza düşsün ki, hərbi var, o var, bu var. Yox, mənim əzizlərim, bundan heç vaxtı qələbə qazanmaq olmaz, bundan heç vaxt uğur qazanmaq olmaz. İnsanların hər zaman yesən də, içsən də, gəzməyə getsən də, əylənsən də, istirahət etsən də, hər zaman sənin beynində səni düşündürəcək bir mövzu olmalıdır ki, sənin ölkən müharibə gedir, sən bugün düşməndlə üz-üzə qalmışsan, sənin işğal altında olan torpaqların var. Bütün bunların fonunda sən başımın altına bir yastıq qoyub yata bilməzsən. Sən hər zaman düşünməlisən ki, mən nə etməliyəm, daha nə çox iş görməliyəm və ölkəmə, dövlətimə hansı bir səmərəli bir işlə xeyir verməliyəm ki, biz bu bəladan bir təhər eləyək qutaraq. Məsələ budur
Yəni bu bütövlükdə hamımızın işidir. Təşəkkür edirəm mən sizə dəyərli fikirləriniz üçün. Çox sağ olun ki, gəldiniz. Bugün bizimlə birlikdə yüz ölçüb bir biçib məhz vətənpərvərliyi aşılamağa çalışdınız. Tamaşaçılarımıza yenə də xüsusi olaraq təşəkkür edirəm hər birinizə və bir daha sizin bayramınızı təbrik edirəm hər birinizin. Bu bayram günündə bəlkə günorta yeməyi vaxtında bizi izləyən bəlkə əskərlərimiz var. Silahlı qüvvələrimizin hər bir nümayəndəsi ola bilər ki, bizi izləyirlər. Hər birinizin bayramınızı təbrik edirik. Sizə hər zaman sağlam olmağınızı arzu edirik ki, bax belə mətin dayanası sərhədlərimizin keşiyində ki, biz də sizinlə qürur hissi keçirək. Əziz tamaşaçılar, bugünlük sizinlə sağollaşırıq. Gələn həftə eyni saatda, eyni vaxtda sizin qarşınızda olacağıq. Hələlik salamat qalın.